Mən düşünürəm ki, mənim heç bir vətəndaşım məni sevdi, sevmədi, bu həyata layiq deyil. Mənə səs verdi, vermədi, bu həyata layiq deyil. Və dəyişməli. 20-ci əsrdə bu insan yaşamaz. Mən sizə söz vermirəm ki, gəlib buranı ağardacam. Asfalt çəkin, bu deputatın işi deyil. Mən sizə söz verirəm ki, vəkiliniz olacam. Bax, bir məhkəmə prosesi olur, vəkil tutursunuz özünüzə. Sizi müdafiə edir. Millət vəkili də sizin parlamentdə o güclərə qarşı, o haqsız edən şəxslərə qarşı vuruşan bir vəkilinizdir. Buranın da İlham Əliyevin bir deputatı var burada, yaxın deputatı. Hüseyin Bala Mirəlamov. Hüseyin Bala mənim nümayəndəmdir, İlham Əliyevin nümayəndəsidir. Mən sizə deyirəm ki, Hüseyin Bala sizi buna layiq görür. Mən sizi buna layiq görmək istəmirəm. Necə olur ki, bir müğənniyə ev tapırsınız verməyə? Bir idmançı gedir, 5 kilo daş qaldırır, Avropada verirsiniz. Yəni, bir avara gör, bir hadisə, bir iş görür, ona verirsiniz, Azərbaycan vətəndaşına vermirsiniz. Harada mətiyə deyən var, harada yaltaqlıq eləyən var, ona ev verirsiniz. Və bu insanlar, bu ölkənin təbii sərvəti bir qrup üçün deyil, sizin üçündür, mənim üçündür. Uşaq pulu mövzusu. Hətta ən sərt forma demişəm, əgər bir uşağa 10 manat vermirsənsə, onu əsgəri yaparmı, ayıbdır. Çünki onun böyüdülməsində dövlət olarsan yer almırsan. Hər zaman qabartmışam ki, 200 manat, 250 manatda sən bir yaşlı insana təqaüd verirsən. O çıxış yolu deyil. İnsana daha çox məhvə gedir. Və yaxud da gənclər məsələsi. Mən özüm gəncəm, mənim 30 yaşım var. Mən hər zaman qabartmışam, niyə dövlət xaricdə təhsilin qabağını alır? Niyə gənclərimiz gedib təhsil almaz? Və yaxud da burada təhsil alan gənclər niyə evsiz işsizdirlər? Bunun həlli üçün... Oxuyur, mən yata bilmirəm. Oxuyur, mən yata bilmirəm. Mən necə olacaq? Bura sizin həm qonaq otağınızdır, həm yataq otağınız, həm çalışma otağınız. Kravatın başına başlayıb, elə inliyin, nəmişlikdən baş qoymaq olmur. Deməyi dəyişmək lazım. Mən həmişə deyirəm, mən millət vəkili oldum olmaz, mən danışacağım. Çünki mən düşünürəm ki, bu ölkəni idarə edənlər, millət vəkili oldu, icra başçısı oldu, kim oldu olsun. Bu millətə həqarətdir və təqqirdir. Və mən ermənidən, gürcüdən də zəif deyiləm. Mənim ölkəm dəyişməlidir və mən dəyişmək üçün gəlmişim. Kim istəyir, kimin pulu var, deputat olacaq. Bizim mənə lazım deyil, onsuz da mənimki havayıdır. Havayı heç nə yox. İndi biz inandıq, indi səs verərik. Tək yaxşı olsun, 5 nəfər sizə verərik səs. Eşq olsun.